Mən üçün elə biləm ki, bundan artıq gün ola bilməz və bugün burada elə adamlar yığışır ki, onlar ancaq bizim evin kandarını tanıyırlar. Biraz böyüklük düşməsin, küçədə də bilmirəm nə tərəf qəbul edirsiniz. Bunu 5 dəfə böyük bir yerdə də eləmək olardı. Sağ olsun dostlar, mənə imkan da olardı. Amma mən elə bildim ki, mənim ən yaxın, lap yaxın canciyərlərim burada olsun. Biz balaca ülgənin inusta daxil olmağını qeyd edirik. Bir halda ki, su girdi qaba oldu içməli. Bir halda ki, bu hadisə üz verib, inusta daxil olub. Deməli, biz bunu haradasa kiçik bir dairədə, yenə mən deyirəm, bizim kanları tanıyan adamların iştirakı ilə bunu mən qeyd eləməliyim. Mən əvvəldən hamımıza deyirəm ki, xoş gəlmişsiniz. Burada yenə qıraq adam yoxdur. Buranın müdüründən tutmuş, ta mənim qardaşım etibara qədər burada qıraq adam yoxdur. Hamınız xoş gəlmişsiniz. Yerimiz darısı qaldı. Mən özüm belə belirləmişim ki, ürək hissi olsun. Xoş gəlmişsiniz. Etibar, çox sağ ol ki, mənə sahib gəlmişsən. Bütün dostlarım, xoş gəlmişsiniz. Gəlin bu xoş gəldin, sağına bir bu adı qaldırıq. Ülviyənin yenə deyirəm, hamısı burada əmləridir, dayılarıdır. Mən onun bugünkü müvəffəqiyyətini əlaqələndirirəm ona dərs deyən müəllimlərlə və müəllimələrlə. Çünki Alman xalqına sual verəndə ki, sən niyə böyük belə xalqsan? Deyim, mən ona görə böyük xalqamışım, mənim müəllimim olub, müəlliməm olub. Mən hansısa fənni öyrənməyəndə, hansısa fənlə biganə olanda, istər institutda, indi hansısa yol institutda mənim dərsimə biganə olanda mən o tələbəni bağışlayıram, çünki mən özüm o yola keçmişəm. Və tələbəyə qayıdıram ki, mən azini qutarmamışam, mən də bu institutu qutarmışam. Sən mənə demə ki, 10 daha gecikdim, trolleybus gözlədim. Mənə düzüm denəndə, mən buranı qutarmışam. Və bugün mən elə bilirəm ki, Ülviyyənin qazandığı bütün müvəffəqiyyətlər, onun ancaq son 2 il həm orta məktəb müəllimələrinin və son 2 ildə onun məşhur olduğu müəllimələrin adı ilə bağlıdır. Atanın, ananın təzyiqi ilə hambal dolma olmaz. Müəllimin, müəllimənin təzyiqi ilə adam çox böyük adam ola bilər. Hambalın böyüyündən olar. Çünki evin tərbiyəsi ayrıdır. Müəllimənin tərbiyəsi, müəllimin tərbiyəsi ayrıdır. Evdə gələrsən, görərsən, gündə davadır. Gəlib 4 saat dərs keçərsən, görərsən, sənə elə sözlər deyirlər. Elə müəllimə çıxır qabağı var. Elə bir sənə sözlər deyir ki, ibrətamiz sözlər. Və bununla sənin xasiyyətin də dəyişər, işin də dəyişər. Əzinəsin məktublarının birində yazır ki, mən bir uşağım xurqanlıq edirdi. Götürdüm ona bir müəllimənin dilindən məktublar yazdım ki, mən sənin müəlliminəm, bax özünü yaxşı apar, atası balasına yazır yalandan, özünü yaxşı apar, bax mən gündə sənə baxıram, səni trolleybuza görürəm, avtobuza görürəm, tramvayda görürəm, belə-belə bu şagird formalaşır, tərbiyəsini yerinə alır.